Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri Leo Docter ilə MS Pod konfransı zamanı Ermənistanın xarici işlər naziri Ararat Mirzayan tərəfindən növbəti dəfə səsləndirilmiş qərəzli fikirləri qətiyyətlə pisləyirik. Xarici işlər nazirliyi nd vurulanıb ki, Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsi təsis etməsinin guya yolu bağladığı, bölgədə humanitar problemlər meydana gətirdiyi, beynəlxalq Qızıl Xaç komitəsinin fəaliyyətində çətinliklər yaratdığı, bunun etnik təmizləmə siyasəti nin tərkib hissəsi olduğu barədə əsasız iddiaları Ermənistan rəsmilərinin dəfələrlə təkrarlaması bu ölkəni reallıqları saxtalaşdırmaq cəhdidir. Keçid məntəqəsindən həm erməni sakinlərinin, həm beynəlxalq Qızıl Xaç Komitəsinin, həm də Rusiya sülh məramlı kontingentinin şəffaf və nizamlanan şəkildə hər iki istiqamətdə keçdiyi bəllidir. Bu münasibətlə Azərbaycan ərazisində beynəlxalq missiya göndərilməsinin Ermənistan tərəfindən hələ də təşviq olunması, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə Azərbaycan hökumətinin dialoquna hər və əşlə mane olması Azərbaycanın daxili işlərinə müdaxilə kimi qiymətləndirilir. Ermənistan bölgədə sülh və əmin-amanlıq tərəfdarıdırsa, bu kimi müdaxilələrə son qoymalıdır.